Elə bilirsiniz bu sondur? Xeyr, fit sizin üçün saqqal dəbini də araşdırıb. Əsas məsələyə keçmədən öncə deyim ki, ətrafımdakı xanımların fikirlərinə əsasən belə nəticəyə gəlmişəm ki, qadınlar saqqallı bəyləri daha yaraşıqlı hesab edirlər. Amma gəlin razılaşaq ki, saqqal hər kişiyə yaraşmır. Xaotik olaraq uzanan, formasız və dəbsiz saqqal sizi bütün münasibətlərdə uğursuzluğa apara bilər. Üzü arıq olan bəylər birmənalı olaraq qısa saqqal saxlamalıdırlar. Bu forma iti üz cizgilərinizi yumuşaldıb, görünüşünüzə xüsusi bir xarizma qatacaq. Üz quruluşuna görə olmalıdır və saça verilən formaya uyğun olmalıdır. Yəni o kölcə vari də ola bilər, ondan çox da ola bilər. Yəni ən əsas çənə hissəsi önə qabarıqdırsa, mən məsləhət görərdim, o kölcə kimi olmasın daha çox məsləhət görərdim. Yəni az bir şey, yəni bundan az da ola bilər, bu qədər də ola bilər. Yox, əgər çənə hissəsi biraz batıqdırsa, ona mən məsləhət görərdim buradan plavının gəlməsini. Yəni buralardan qısa və bu hissənin biraz çox olması nəyə görə? Çünki çənənin önə çıxmağını sağlasın deyə. Və bığların aşağı hissəsi, yəni dodaq üstü kontur şəklində götürülmə şərti ilə. Əgər üz quruluşunuz 4 bucaqlı formadadırsa, seçiminiz 3 bucaqlı saqqal modeli olmalıdır. Amma tükün 5 sm-dən çox uzanmamasına diqqət edin. Bu forma simanıza vizual olaraq uzunsov görünüş qazandıracaq. Yumru bir üz quruluşuna sahib bəylər tam əks forma seçib 4 bucaq formalı saqqal saxlamalıdırlar. Məqsəd üz cizgilərini sərtləşdirib daha yaraşıqlı bir görünüş qazanmaqdır. Oval üzlü bəylərə isə bığ və dəqiq sərhədli saqqal saxlamaları tövsiyə olunur. Yanaqlarınıza düz xətlərlə forma verməyi də unutmayın.